Sabunçu rayonu Bilcək qəsəbəsinin ərazisində Mail Qurbanova məxsus tikili sökülüb. Vətəndaş deyir ki, əmlak məhkəmə qərarı ilə həbsdədir. Eyni zamanda söküntü ilə bağlı isə heç bir məhkəmə qərarı yoxdur. Şikayətçi deyir ki, bütün sənədlərə əllərində olmasına baxmayaraq, icra hakimiyyətinin başçısı Adil Vəliyev bu söküntüyə tapşırıq verib. Mail Qurbanov hüquqlarının qorunması üçün aidiyyatı qurumlardan kömək istəyir. Bu günləri Sabunçu rayon icra hakimi tərəfindən qeyri-qanunsuz olaraq məhkəmə qətnaməsi olmadan mənim bu günləri mənə məxsus olan Bilgə qəsəbəsində 3 hektar kənd təsərrüfatı məhsullarının istehsalı və satışı üçün ayrılmış 3 hektar torpaq sahəsini darmadağım edir. Nə əsasına bilinmir. Qoçuluq yolu ilə, hökmranlıq yolu ilə, bizə kompensasiya ödənmədən, bizə torpaq ayrılıb verilmədən, Cənab Prezidentin bu günlə fərmanı var ki, sahibkar toxunulmazdır. Sahibkar üçün şərait yaradılmalıdır. Sahibkərə dəstək durur Cənab Prezident. Bu günləri Cənab Prezidentin bundan xəbəri yoxdur ki, bunlar qeyri-qanunsuz hərəkətlərlə məşğuldurlar. Deyirəm ki, siz nə əsasla buranı sökürsünüz? Nə əsasla məhkəmə qətnaməsi olmadan, sizin söküntü qətnaməniz olmadan əldə buranı sökürsünüz? Deyir, biz beləyik. İcra hakimiyyətində danışıqdır belə olar ki, biz beləyik. Biz beləyik nə deməkdir? Burada sənəd olmalıdır, burada qətnamə təqdim olunmalıdır, burada protokol razılaşma olmalıdır ki, bəli, dövlət əhəmiyyətli barəsində əlaqədar, dövlət əhəmiyyətli əlaqədar torpaq niyə isə lazımdırsa, tikilirsə, bizim bəli, yerimiz ayrılıb verilməlidir, sahibkar öz torpağı ilə təmin olunmalıdır, sonradan bura sökülməlidir. Qeyri-qanunsuz qoçuluq yolu ilə, oturuq yolu ilə bu günləri gəliblə qeyri-qanunsuz hərəkətlər, o boyda evimizə, işimizi 300 kvadrat evi qeydiyyat vəsiqəsi, dövlət aktı, nizamnaməsi, MMC-lər, peçatlar, özü də torpaq ayrılıb bizə Abşeron rayon icra hakimiyyəti tərəfindən. O vaxt Qubadov verib torpağı Abşeron rayon icra hakimiyyəti. Özü də daimi istifadə və ilk sənətə keçmə, nəsildən nəsilə, ömürlük. Torpağın sənəti var əlimizdə ömürlük. Bu günləri bu şeylərə məhəl qoymadan, əhəmiyyət qoymadan qeyri-qanunsuz gəlib evimizi sökür. Nə əsasında? Töküb bura polis əməkdaşlarını, töküb bura məşlağı bölmə rəisini, hamısını töküb bura, icra nümayəndələrini, töküb bura heç bir əsas olmadan. İcra başçısının iddiasına görə sizə kompensasiya tələbi olub. Nə qədər kompensasiya təqdim olunub sizə? Heç bir bizə kompensasiya təqdim olunmayıb. Heç bir kompensasiya təqdim. Sadəcə olaraq Abşeron Sabunçu rayon icra hakimiyyəti bizi 3 dəfə çağırıb. Biz olmuşuq rayonunda Abşeron rayon icra hakimiyyəti özündə 3 dəfə görüşümüz olub. Bizə danışıb deyib ki, biz Ovna qəsəbəsində, Qala İstansa qəsəbəsində sizə torpaq ayrılacaq, sizə torpaq veriləcək, amma heç bir vəhdə əmələ yetmədən, heç bir torpaq verilmədən qeyri-qanunsuz axırda xəbərdarlıq göndərir ki, biz oranı boşaldın gəlirik sökmək. Məhkəmə qərarı var? Xeyr, heç bir qərarı yox. Heç bir qətnaməsi yox. Qeyri-qanunsuz. Burada tikilən tikililər kimə məxsusdur? Qurbanov Mahal Balaşsarınoğlu. Yox, kənarda olanlar bu təzə kənarda tikililər. Kənarda olanların xəbərimiz yoxdur. Yəqin ki, yuxarılara məxsus. Onun bizim xəbərimiz yoxdur. Bəs nə əsas gətiribsin? Bu günləri əsas götürür ki, cənab prezident buradan keçir. Burada məsəl üçün qeyri yaşayış sahəsi bitsiz, yaşayışsız alaraq xoşlarına gəlmir. Onun bayır dizayneri bunların xoşlarına gəlmir. Bayır dizayneri xoşlarına gəlmir. Bunu başqa cür eləmək olar, razılaşma yolu ilə eləmək olar, razılaşma protokolu ilə əsasında eləmək olar. Heç bir kompensasiya ödənmədən bugünlər biz sahibkarıq. Cənab prezident özü hər çıxışında deyir ki, sahibkara maşatçılıq eləmək olmaz, sahibkara imkan vermək lazımdır, onu talamaq lazımdır. Bu günləri bizim icra başçılarımız, vallah billah bizə başqası lazımdır. Buranı andus, biz elə özümüzü talayırıq, bizə nə başqasına ehtiyac var? Bu günləri qeyri-qanunsuzdur bunlar. Evdən cənab prezidentdən xahiş edirəm. Dönə-dönə xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm. Ölkə başçımızdan bizi başa düşsünlər. Bizim bu çəkilişimizi, bizim bu gün ahnalımızı, bizim bu günləri 35 ildir torpağın vergisini vermişik. Vergisini verib saxlamışıq. Bizi başa düşsünlər. Bizim ədalətlə problemimizə yanaşsınlar. Ədalətlə məsələmizi həll etsinlər. Biz başqa şey istəmirik. Bilcək qəsəbəsinin icra nümayəndəsi müavini isə deyilənləri təkzib edir. Bildirir ki, Bakı şəhərinin abadlaşdırılması ölkə başçısının tapşırığıdır. Nədir baş verən? Məlim, gördüyümüz bu ərazi, əvvəla deyim ki, antisanitar vəziyyətlə, çirkablıqlarla mövcud bir vəziyyət idi. Yəni, bu vaxtilə hər hansısa bir şəxsə verilmişdi. Həmin şəxs hal-hazırda vəfat edib. İcarəyə verilmiş bir torpaq sahəsi olur. Əfsər olsun ki, uzun müddət qalmasına baxmayaraq, təyinatı üzrə də istifadə olunmuyor. Mütəmadi olaraq, bura məişət tullantılarının daşınması da baş verir. Daha doğrusu, çirkablıq baş alıb gedib burada. Sonra mal qara saxlanılır, qoyunlar saxlanılır. Yəni, özünüz bilirsiniz ki, bu dəqiqə Cənab Prezidentin tapşırığı və göstərişi ilə Bakı şəhəri abadlaşdırılır.
şəhərin mərkəzində bu cür vəziyyətin yaranması, antisanitar vəziyyət. Cənab prezidentə görə burada mal qoyun saxlamamalıdır. Çox əfsuslar olsun ki, acınacaqlı vəziyyət idi. Həmçində bu ətrafda gördüyümüz tikililərin yanında bu cür acınacaqlı bir durumun yaranması qəbul edilməzdir. Bu tikililər kimə məxsusdur? Xoşa gəlməzdir. O barədə mənim heç bir məlumatım yoxdur. Bəs necə icra nümayəndəsiniz? Siz bu barədə sual verirsiniz, mən də bu barədə. Bəs necə icra nümayəndəsi? Cənab prezidentə görə burada mal qoyun saxlamaq olmaz. Buradakı antisanitar vəziyyət yox, olar yoxsa olmaz. Acınacaqlı vəziyyət idi. Bakı şəhərinin mərkəzində bu cür vəziyyətlə qarşılaşmaq heç ürəkaçan deyil. Yoldaş məmur, burada prezidentə görə saxlamaq olar yoxsa yox? Mən də sizə deyirəm ki, buradakı vəziyyət çox acınacaqlı vəziyyət idi. Axı siz gedirsiniz prezidentə görə vəziyyət. Bura daşınılan çirkab məhsullar mı deyim, söküntü materialları mı deyim, bu vəziyyəti gətirib çıxartmışdı həqiqətən. Bu vəziyyətə gətirib çıxartmışdı. Ona görə də bu tədbir görülür və təyinatı üzrə də torpaq sahəsi təzədən boşaldılaraq verilir dövlətin. Məhkəmə qərarı var məsələn bununla bağlı. Çünki axı o tikinti şəxsi mülkiyyətindədir. Mən vurğulayıram ki, qanunda da göstərilib ki, hər hansısa bir şəxsə 2-3 il ərzində verilmiş hər hansısa torpaq sahəsi təyinatı üzrə istifadə edilmirsə, dövlət tərəfindən axı orada onun mülkü var, görülür. Yəni tikintisi var. Yəni o tikinti sənəddə göstərilməyib. Siz xahiş edirəm. Bəs o necə tikilmiş? Sənədlərlə o necə tikilmişdi bəs? Onu bilmirəm. O çox da. Bəs siz nəyi bilirsiniz burada? Nə sual verdinizsə mən o sualı. Mən qeyd edirəm də, yəni məsələn məhkəmə qərarı var burada. Məhkəmə qərarı var. Bir daha vurğulayıram ki, buradakı antisanitar vəziyyət bir vətəndaş kimi sizin üçün də ürək açan olmazdı. Özü Bakı şəhərinin mərkəzində, bu yaşayış qəsəbəsində bu nəinki sizə, heç bir vətəndaşın ürəyi. Qoyun saxlanılması, qoyunun üzr istəyirəm, tullantı materialları, başqa ərazilərdən gətirilən daşınılar. Bəs heç yerdə görmürdünüz bunu? Burada antisanitar vəziyyət. Təbii ki, vətəndaşa da müəyyən də məlumatlar verilmişdi, xəbərdarlıqlar edilmişdi ki, antisanitar vəziyyət yaradılmasın, burada abadlaşdırma işləri aparılsın. Ancaq məhəl qoymadığına görə hal-hazırda da abadlaşdırma. Və nə tikiləcək, planlaşdırılır burada? Burada abadlıq işləri aparılacaq, xanım. Və gördüyünüz kimi də hal-hazırda da davam etdirilir.